إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد إن شاء الله köksün kalbin salamat olması hakkında götürecek. Yani seleflerin yani ucalması, yani hususen de sahabelerin kökslerinin yani sinelerinin, kalplerinin salamat olmasına göre idi. Ona göre bu mevzu oldukça mühim bir mevzudur. Yani köksün salamat olması deyildiği zaman nəzərdə tutulan nədir və həmçinin bura aparan yollar bu xisləti əldə etmək üçün sonra bunun səmərələri vardır. Və birinci gəlir köksün salamat olması deyildiği zaman nəzərdə tutulan kindən, küdurətdən, azğınlıqdan və həsəddən salamat olmasıdır. Və qiyamət günü də Allahın hüzuruna salamat qəlblə gələn kimsə nicat tapacaqdır. Necə ki Allah Teala buyurur: "Yevmə lə yənfəu məlun və lə bənun illə mən ətəllaha bi qalbin səlim." Yəni o gün nə mal dövlət, nə oğul uşaq fayda verəcəkdir. Yalnız Allahın hüzuruna salamat qəlblə gələndən başqa. Qəlbin salamat olması və yaxud köksün salamat olması bəzən yəni fitri olur. Yəni Allah Teala tərəfindən bir hədiyyə, bəxşiş olur. Allah Teala lütf olaraq qullarına onu bəxş edir, yaratdıqlarından bəzisinə. Yəni artıq o insan müsəlman qardaşlarına qarşı köksü salamat olan kimsə sayılır. Və bəzən yəni belə bir hal ailələrdə olur. Yəni onların təbiətində, fitrətində yerləşmiş bir səciyyə olur. Köksün salamat olması, həlim olmaq, təmkinli olmaq, həyalı olmaq. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem Əşəc Abdülqaysə deyir ki: "İnne fika xalletayni yuhibbuhumallah." Səndə iki xislət vardır, onu Allah Teala sevir. Həlim olmaq və bir də təmkinli olmaq. Və deyir ki: "Ya Rasulallah, ana atakhallaqu bihima am illahu jabalani alayhima." Deyir, mən o əxlaqla əxlaqlanmışam, yoxsa Allah Teala məni o əxlaq üzərində yaradıb. Deyir ki: "Bəlillahu jabalaka alayhima." Deyir ki, Allah Teala səni o əxlaq üzərində yaradıb. Yəni sənin fitrətində, yaradılışında var. Və onda o da deyir ki: "Elhamdülillahi'llezî cebelenî alâ halleteyni yuhibbuhumallahu ve rasûlu." Yani Allah həmd olsun ki Allah Teala məni o ki xəllə, yəni xislət üzərində yaradıb, hansı ki onu Allah da sevir, Rasul da sevir. Deməli bəzən yəni bu əxlaqlar Allah Teala tərəfindən bir lütf olur. Və bəzən yəni ailələr bütövlüyündə belə bir vəslə vəslənir. Onlar nə kin, küdurət daşıyırlar, nə həsəd daşıyırlar. Yəni heç kəsə qarşı onların qəlbində belə bir kin olmur. Onların qəlbləri quşların qəlbi kimidir. Ağappaq, təmiz. Və onların üzündə də bu hiss olunur. Və bəzən insanın üzünə də baxdığın zaman yəni deyə bilirsən ki, yəni bu üz kin, küdurət üçün yararlı deyil.
Və onun qəlbində, bu insanın qəlbində kin-küdurət yoxdur. Yəni, bu da Allah Teala'nın lütfüdür, istədiyinə bəxş edir. Və bəzən də insanın yaradılışında bu olmur. Və bunun üçün gərək insan çalışmalıdır. Yəni, bunu əldə etmək üçün səy göstərməli, çalışmalıdır. Deməli, bu əxlaqlar iki yerə bölünür. Bəzən insanın yaradılışında olur və bəzən də insan bunu çalışmaqla əldə edə bilir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İnnəməl ilmu bittəəllüm. İlim öyrənməklə olur. Və innəməl hilmu bittəəllüm. Və həlimliklə, həlim olmağa çalışmaqla olur. Necə ki, məsələn, insan elm öyrənir və müəyyən qədər səy göstərdikdən, çalışdıqdan sonra elm onda müəyyən bir sifətə çevrilir və elmdə möhkəm olanlardan olur və həmçinin bu əxlaqlarda həlim olmaq, insan həlim olması üçün gərək çalışarsa onu əldə edə bilir. Yaxşı, bunun üçün yol nədir? Yəni, biz necə elə bilərik ki, bizim qəlblərimiz, köksümüz, yəni salamat olsun müsəlman qardaşlarımıza qarşı. Bunun iki tərəfi vardır. Birincisi, yəni bu sifətə zid olan hər bir şeyi uzaqlaşdırmaqla, təmizləməklə, o maniyələri aradan qaldırmaqla olur. Yəni, insan qəlbini çirkləndirəcək hər bir şeydən uzaq olmalıdır. Yəni, qəlbi dəvə qəlbi kimi olmasın, kinli. Yəni, ona qarşı həsəd aparır, buna qarşı kinlidir. Deməli, birinci tərəf oldu ki, yəni insan... Yəni, onun ziddi olan, o qəlbin salamatlığına zidd olan hər bir şeydən uzaq olmalı, onu təmizləməlidir. Birincisi, həsəddən uzaq olmalıdır və düşmənçiliyin səbəblərindən uzaq olmalıdır. Sən özün araşdır, yəni bunu gətirən səbəblər nədir? Və Peyğəmbər sallallahu aleyhi və səlləm bundan çəkindirmişdir. Və qadağan da haramlığı bildirir. Lə təbəğadu və lə təhəsəd və buyurur ki, bir-birinizə büğz, yəni nifrət etməyin və bir-birinizə qarşı həsəd aparmayın və lə tədəbəru, bir-birinizə arxa çevirməyin və lə təqatau və bir-birinizə əlaqəni kəsməyin. Yəni bu dörd şeydən Peyğəmbər sallallahu aleyhi və səlləm çəkindirmişdir və bunlar da haramdır. Və sonra buyurur ki, وَكُونُ عِبَادَ اللّٰهِ اِخْوَانَهِ Yəni, ey Allahın qulları, qardaş olun. لَا يَحِلُّ لِمُسْلِمٍ أَنْ يَهْجُرَ أَخَوْ فَوْقَ ثَلَاثٍ Hər hansı bir müsəlmana, müsəlman qardaşını 3 gündən artıq tərk etməsi, yəni küsülü qalması halal olmaz. Yəni, haramdır. Yəni, burada keçir ki, bir-birinizə qarşı büğz, yəni nifrət etməyin. Necə ki, Peyğəmbər s.ə.v bunlardan çəkindirmişdir və eyni zamanda da bunlara aparan səbəblərdən də çəkindirmişdir. Yəni, şəriətdə əgər bir şey qadağan olunubsa, ona aparan hər bir şey də insan bilməlidir ki, qadağan olunub. Bu, fikir qaydalardan sayılır. Yəni, bir şey qadağandırsa, ona aparan hər bir şey də qadağandır. Deməli, burada Peyğəmbər s.ə.v büğzü, nifrəti qadağan edir, həmçinin ona aparan hər bir səbəbi də qadağan edir ki, yəni insanın qəlbinə yəni büğz gəlməsin. Və sonra buyurur ki, وَلَا تَحَسَدُ və bir-birinizə qarşı həsəd aparmayın. Necə ki, Peyğəmbər s.ə.v yəni həsəddən çəkindirmiş, həsədə aparan səbəblərdən də çəkindirmişdir. Həsəd müəyyən işlərə aparır insanı, yəni hansı ki dillə olur, bəzən əzalarla bağlı olur. Yəni bütün bunların hamısı qadağan olmuşdur. Yəni həsədə düşürən hər bir şeydə Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan etmişdir. Yəni şəriətin xitabı hər bir şeyə yönəlir mükəlləfdə. Və bəzən də insanın qəlbinə onun iradəsi olmadan həsəd yerləşir və qəlbinə büğz yerləşir.
Ve kimse deyə bilər ki, yaxşı bu, burada mənim iradəm yoxdur. Mənim iradəm olmadan qəlbimə gəlirsə, yəni mənim günahım nədir? Və onda insan o səbəblərdən çəkinməlidir. Buğzə aparan səbəblərdən çəkinməlidir ki, insanda buğz yaranmasın. Və həmçinin həsəd yaranmasın və sonra buyurur ki, bir-birinizə yəni arxa çevirməyin. Və bu da nəyə aparır? Küsməyə, bir-birinlərindən əlaqəni kəsməyə. Deməli, iman əhlinin üzərinə düşən vacib olan, necə ki, Peyğəmbər s.ə.v əmr etmişdir və Allah Teala əmr edib, Kunu ibadallah ixvanə, ey Allahın qulları, qardaş olun. Bu, hər bir şeyə aiddir. Və həmçin Allah Teala buyurur ki, İnnəməl müminunə ixva, yəni müminlər qardaşdırlar. Və Abdullah ibn Xubeyx deyir ki, bu dörd şeydir, yəni gözdür, dildir, qəlbdir və sənin istəyindir. Deyir, sən de gözünə bax, yəni gözünlə halal olmayan bir şeyə baxma. Yəni insan de bunları qoruyarsa, insana salamatçılıq hasıl olur. Yəni gözünlə halal olmayan bir şeyə baxma və dilinlə də qəlbində əksini bildiyin bir şeyi demə. Və həmçinin qələm, insan yazdığı zamanda qələm də iki dildən birisi sayılır. Və yazdığın zaman o şeyi yazma ki, Allah Teala sənin qəlbindən onun əksini bilir. Qəlbinə bax. Qəlbində kin küdurət olmasın müsəlmanlara qarşı. Və buna görə deyir ki, bizim üzərimizə düşən vacib olan bu şeylərdən yəni uzaq olmaqdır. Və bu da olduqca mühüm məsələdir. Yəni bu hər birinin üzərinə, valideynlərin üzərinə düşür, tərbiyəçilərin üzərinə, müəllimlərin, anaların ki, yəni evladları yəni qəlbin salamat olması üzərində tərbiyə etməlidirlər. Yəni kindən, küdurətdən, həsəddən və ədavətə, düşmənçiliyə səbəb olan hər bir şeydən onları uzaq tutmağa çalışmalıdırlar. Və bəzən də zahiri bir hərəkətlər buna səbəb olur. Dildə olan, danışıqda olan, baxışda olan hərəkətlər o kin küdurətə səbəb olur. Baxın deyir Yusuf aleyhisselamın qardaşları. Onlar nə dedilər? Dedilər ki, Yusuf və axuhu əhabbu ilə əbinə. Yusuf və onun qardaşı bizim atamıza daha sevimlidir. Minnə, bizdən. Və nəhnu usbə, yəni biz isə bir dəstəyik. İnnə əbənə ləfi dalalin mubin, atamız açıq aydın şaşqınlıq içərisindədir. Yəni onları bu günahı, bu böyük əməlləri işləməyə vadar edən atalar haqqında nə oldu? Yəni ataların onları sevməsi, Yusuf aleyhissalamı, yəni yaxud onlar bunu hiss etmələri, yəni həsədə apardı. Ona görə bu kimi məsələlərə gərək valideynlər diqqət yetirsinlər öz əməllərində, öz hərəkətlərində, davranışlarında. Yəni qəlblərə kin küdurət gətirəcək bir şeyə çevrilməsinlər. Və həmçində insan özü də çalışmalıdır ki, hər bir işdə onun məqsədi Allahın rizası olsun və qəlbinə şeytan yəni bu kimi vəsvəsələri təlqin etməsin. Hətta görsə belə müəyyən bir hərəkətlərdən və onu dəf etməyə çalışsın. Və ikinci insan deyir, bunu aparan yolları kəsməlidir. Hansı ki, kin küdurətə aparır. Və Peyğəmbər s.ə.v deyir, sözünü deyir, fikirləşin, Ələ unəbbiukum məl'ida. Yəni, sizə xəbər verinmi, ida nədir? Deyir, hiyə ənnəmim, o nəmmamlıqdır. Əl-qalətu beynən nəs, insanlar arasında söz gəzdirməkdir. Deyir, burada nəmmamlığı Peyğəmbər s.ə.v deyir, ida adlandırdı. İda deyir, ərəb dilində sehrin adlarından biridir. Deyir, nə üçün deyir, nəmmamlığı deyir, ida, yəni sehir adlandırdı? Çünki o nəmmamlıq, sehir, yəni söz gəzdirmək, insanların nəfsinə sehrin etdiyini edir və ondan da daha şiddətlisini edir.
Ve görürsen ki de iki kişi arasında mehribançılıqdır, sevgidir, qardaşlıq, yaxınlıq var büyük səviyyədə. Ama sonra görürsen ki bir an içerisinde o çevrilir. Neye göre? Bu nəmmamlıq səbəbiylə. Və kiminsə gətirdiyi sözü dinləyir və qəlbinə yer tapır və artıq o bağları, aralarında olan bağları parçalayır. Və o bağlar, o sevgi bağları artıq düşmənçiliyə, kin-küdurətə çevrilir. Deməli, Peyğəmbər s.ə.v. bunu sehir adlandırır, yəni nəmmamlığı. Deməli, onda biz nə etməliyik? Yəni, hər qəlbi körlüyən, bulandıran sözlərə qulaq verməməliyik, yəni qulaq asmamalıyıq. Əgər bir insan sənə gəlib qardaşından söz çatdırırsa, xoşlamadığın və anında qarşısını al. Deyə, baxın, deyə, bu gözəl bir misala. Vahb ibn Münəbbi tabinlərdən olub. Bir kişi ona gəlib deyir ki, İnni marartu bi fulanin ve huve yeştimuk. Mən fulan kəsin yanından keçirdim. Yəni, o səni söyürdü. Deməli, bu nəmmamlıqda söz çatdırır ona. Və o hisslənir. Və deyir ki, Mə vəcədə şeytan rasulən qeyrə. Mə gərdi şeytan deyir, səndən başqa elçi tapmadı mı? Şeytan səndən başqa elçi tapmadı mı? Və onu danlayır bu işinə görə. Və budur yol. Lakin de şeytanların yolları yəni çoxdur və bəzən də onu dinləyən qəlblər olur, qulaqlar olur və artıq qəlblərə çatdığı zaman qəlbləri bulandırır. Və Allah Teala da buyurur ki, وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٍ Yəni sən bilmədiyin bir işin ardınca düşmə. İnne sem'a vel basara vel fuada kullu ulayka kana anhu mas'ul hayqatan gözdü, qulaqdı, qəlbdü bunlar hamısı etdikləri haqqında sorğu-sual yəni olunacaqlar. Və burada vələ təxfu bunu izah ediblər, təfsir veriblər ki, qeybətdir, nəmmamlıqdır. Yəni bilmədiyim bir şeyin ardınca düşmən. Və bundan sonra gəlir üçüncü qorunmağımız üçün bu gizli xəstəliklərdən həzər etməliyik. Yəni insan ümumiyyətlə qısqanandır. Və görəndə ki kimsə seçilib, hər hansı bir məsələdə ondan üstündür və kimisə tərifləyirlər, yəni o insanı tərifləyirlər, sevirlər, və görəndə qəlblər o insana tərəf yönəlir, onu sevir və qeyzindən, qəzəbindən partlayır. Və elə bil ki, o dəyirman daşı kimidir, öz ciyərini parçalayır. Halbuki bu özü-özlüyündə parçalanır, amma o insana, hansı qəzəbi tutduğu insana bir şey edə bilmir. Yəni, o öz həyatını yaşayır, ona bir pislik toxundurmur. Sadəcə bu insanda olur, yəni belə bir qısqançlıq görəndə ki, kimsə fərqlənir. Və bu həmçinin balaca şagirdlərdə olur. O ilk mərhələlərdə olur və həmçinin evdə balaca uşaqlar arasında olur. Görəndə ki, özündən sonra başqa bir körpə gəlir və görürsən ki, ona qarşı nifrət yaranır, xoşlamır onu. Və görəndə ki, ona diqqət yönəlib və onu sevməməyə başlayır. Və ondan qeyri-adi hərəkətlər ortaya çıxır. Və bu da gizli deyildir. Əgər bu belə balaca yaşlarda belədirsə, onda böyüklərdə, dərk edənlərdə necə, onlara necə təsir edir? Və açıq-aydın Yusuf Aleyhisselamın qardaşlarının hadisəsi bunu izah etmək üçün kifayətdir. Necə onlar yəni qısqandılar. Deməli, bütün bunların səbəbi nədir? O gizli qəlblərdə olan gizli xəstəliklərdir. Deməli, o çaxmaq daşında od gizləndiyi kimi, sən daşdı, baxırsan, heç nə yoxdur.
Amma o daşın içərisindədir. Vurduğun zaman da od ortaya çıxır. Necə ki, çaxmaq daşının içərisində od gizləndiyi kimi, həmçinin insanın da qəlbində belə bir xəstəliklər gizlənir. Və görəndə ki, kimsə onu ötür, qabaqlayır, oxumaqda, elmdə və digər işlərdə, peşədə, malda, ticarətdə, zəkada və onda artıq bu cür hallar yaranmağa başlayır. Və bundan sonra bunu artıq üzə çıxartmağa başlayır. Qəlbində olanı üzə çıxardır. Və hər bir insan da özündə bunu yoxlaya bilər. Allah Teala da buyurur ki, bəli insanu alə nəfsihi basira. Yəni, insan özünü yaxşı bilir. Və ləv əlqə məazirə nə qədər üzürlər gətirsə də. Deməli, bu xəstəliklərdən hansıdır? Ortaya çıxmaq sevgisi, başçılıq sevgisi, böyüklük sevgisi. Əgər de nəfslər tərbiyə olunmasa, yəni bu xəstəlikləri itirməkdə tərbiyə olunmasa və Rəbbinə itaətə yönəldilməsə və bu xəstəliklər insanda qalacaqdır. Fudayl ibn İyad rahimehullah deyir ki, "Mə min əhədin əhəbbəl riəsədə illə həsədə və bəğə." Deyir, başçılığı sevən elə bir kəs yoxdur ki, o həsəd aparmasın və azğınlıq etməsin. Və sonra insanların eyiblərini araşdırmasın. Və kərihə ən yudkara əhədun bi xeyir. Və hər hansı bir kimsənin də xeyirlə anılmasını xoşlamasın. Deməli, artıqdır insanda başçılıq, ortaya çıxmaq sevgisi olarsa, onda həsəd də olacaq, azğınlıq da olacaq və eyibləri araşdırmaq olacaq, başqalarının eyiblərini araşdırmaq və həmçinin kiminsə yaxşı anılmasını xoşlamayacaqdır. Bəzən insanın düşmənçilik etdiyi insanlara baxdığın zaman, onun nifrət etdiyini insanlara baxdığın zaman və dil uzatdığı insanlara baxdığın zaman və görərsən ki, onlar xeyirli insanlardır. Cəmiyyətdə xeyirli insanlar seçilmiş insanlardır, amma o insanın isə ən qəddar düşmənlərindəndir. Bunun səbəbi nədir? Bunun səbəbi nədir? Səbəbi odur ki, o insan xəstə nəfs daşıyır. Bunun səbəbi insanın xəstə nəfs daşımasıdır. Seçilən bir insanı gördüyü zaman ona qarşı düşmənçilik edir. Və o elə hesab edir ki, kamilliyə aparan yol, dərəcələrə qalxmaq yalnız onlara qarşı çıxmaqladır. Yəni, onların başının üzərindən addamaqla olur. Onlar isə onun qarşısını elə bil ki, alırlar, o elə düşünür. Və onu, o insanın da baxışının dar olmasına dəlalət edir. Heç kəs heç kəsin ruzisini ala bilməz. Və heç kəs heç kəsin ruzisini yeyə bilməz. Hər növ ruzi, hər növ, istəyir mal olsun, istəyir elm olsun, elm də ruzidir. Əməl olsun, əməl də ruzidir. Bütün bunlar hamısı ruzilərdəndir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Lən təmutə nəfsun həttə təstəvfiyə rizqəhə. Yəni, heç bir kəs, heç bir nəfs ruzisi tamamlanmadıqca ölməyəcəkdir. Allah Teala'nın insan üçün yazdığı ona çatacaqdır. Yəni, heç kəs onu səndən ala bilməz. Və heç kəs nə az, nə də çox sənin olan bir şeyi hakim ola bilməz. Bəzən insan nəfsi daralır
Və bu kimi xəstəliklərin bizim nəfsimizdə yaranmasına səbəb olur. Və həmçinin burada məsələlərdən dördüncüsü odur ki, hansı uzaq olmalıyıq, təəssübkeşlikdir. Şeyxlərə təəssübkeşlik etmək, tayfalara təəssübkeşlik etmək və bəzən deyə belə təəssübkeşlik hər hansı bir qəbiləyə olur və yaxud sözlərə, məzhəbə olur və bununla da insanlar arasında böyük ixtilaflar yaranır, böyüyür və parçalanmalar. Və İbn-i Qeym Rahimullah buyurur ki, Kullu firqatin tansuru mətbu'əhə. Hər bir firqə tabi olduğuna yardım edir, ona çağırır və ona qarşı çıxanı məzəmmətləyir. Və la yarawna al-amala bi qawli hatta ka'annahum milla ukhra siwahum. Və onların sözü ilə əməl etməyi görmürlər. Elə bil ki onlar başqa bir dindir və çalışırlar ki onlara rəddiyə versinlər. Halbuki yəni Quran birdir, din birdir, Rəbb də birdir. Belə olduğu zaman yəni parçalanma yəni nə üçündür? Ən birinci şey, məsələn, dəvət meydanından başlayaraq, yəni parçalanmanın yəni səbəbləri. Allah Teala hətta cihad meydanında buyurur ki, وَلَا تَنَزَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رِيحُكُمْ Yəni siz ixtilafa düşməyin, ixtilaf etməyin və uğursuzluğa düşərsiniz və gücünüz gedər. Bunun səbəbi nədir? Bütün bunların səbəbi təəssübkeşlik səbəbi ilə olur. Yəni, insanların müəyyən bir şəxsə və yaxud məzhəbə, yəni təəssübkeşliyi və bu cür problemə gətirib çıxardır. İman əhli arasında kobudluğa və sonra əlaqələrin kəsilməsinə. Və ikinci tərəf isə, hansı ki təmizlədikdən sonra orada qəlbdə nəyi böyütməliyik, nəyi etməliyik? Qəlblərin təmizlənməsi üçün. Gəlir ki, insanın Allaha sığınması. İnsan Allaha sığınaraq yalvarmalıdır ki, qəlbinin doğruluğunu, islahını Rəbbindən istəməli. Qəlbin xəstəliklərdən təmizlənməsini Rəbbindən istəməli və müsəlman qardaşlarına qarşı qəlbinin salamat olmasını istəməli. Necə ki, Allah-u Teala mühacirlər haqqında, ansarlar haqqında deyir və həmçin orada üçüncü dəstə keçir, ola bilər ki, yəni biz üçüncü dəstəyə daxil ola bilərik, əgər onlar kim olsaq. Allah Teala buyurur ki: "Vallazina ca'u min ba'dihim." Yani onlardan sonra gelenler "Yaquluna Rabbena ighfir lana ve li ihvanina allazina sabaquna bil iman." Onlar deyirlər ki: "Ey Rəbbimiz, bizi və bizi imanda qabaqlayan qardaşlarımızı bağışla və qəlbimizə kin küdurət salma." Lillazina amanu rabbana innaka raufur rahim. İman edənlərə qarşı həqiqətən sən şəfqətli və rəhimlisən. Deməli onlar üçün dua edirdilər. Demək, həmçin dua edirlər qəlbimizdə onlara qarşı kin küdurət salma. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin duasında keçir ki, vaslu səximətə qəlbi, yəni qəlbimin sərtliyini aradan qaldı və ya qəlbində olan həsədi, səximə bir mənaların biri odur ki, qəlbimdəki yəni həsədi, kin küdurəti itir. Və həmçinin üç xislət vardı hədisdə keçir. O xislətlə xislətlənmək. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Səlatun la yuğallu aleyhinnə qalbu muslim." Üç xislət vardır ki, kimdə olarsa o qəlbdə kin küdurət olmaz. Onlardan birincisi ixlasul aməlillah, əməli Allah üçün etmək. Əməli Allah üçün etmək və münasahatu əyyimmətil muslimi və müsəlman başçılarına nəsiyyət etmək, yəni onlara xeyir istəmək və lüzumi cəmaətihim və müsəlman cəmaatına sarılmaq. Çünki onların duası onları arxasından əhatə edir. Deməli, əgər bir insanın qəlbində ixlas olarsa, yəni o qəlbdə yəni xəyanət olmur, şər olmur, kin-küdurət yəni olmur.
Yəni qəlb elə bilir ki, ixlas sayəsində başqa xəstəlikləri, yəni uzaqlaşdırır. Və həmçinin gəlir ikinci nəsihətin olmasıdır. Çünki nəsihət etmək və hətta yəni aşağı rəhbərliyə belə insanın nəsihət etməsi özlərində olanlara imkan düşdüyü zaman və insanın qəlbində olan yəni kin-küdurətin yəni itməsinə səbəbdir. Və həmçinin müsəlman cəmaatı ilə insanın birgə olması. Və həmçinin səbəblərdən gəlir ki, qəza və qədərə insanın razı qalması. Yəni insanın müsəlman qardaşlarına qarşı nəfsinin hərəkətə gəlməsi, Allah Taala ona bir mal verdiyi zaman və yaxud da məsələn o ev tikib və yaxud oxumaqda onu üstələyib və yaxud o insan dostlar arasında sevimlidir, qonşular arasında sevimlidir. Və görürsən qəlbi ona qarşı hərəkətə gəlir. Və qəlbində o xəstəlik yaranır. Həsəd aparmağa başlayır. Elə bil ki, onda o xəstəlik yayılır xərçəng xəstəliyi kimi. Allah Taala'dan afiyet istəyirik. Və ona görə insan bunu vaxtında müalicə etməlidir. Və bəzən də insan kiminsə ticarətdə uduzduğuna görə də həsəd aparır. Müsibətə görə həsəd aparanlar vardır. Demək, bunun səbəbi nədir? Bunun səbəbi odur ki, insanın Allahın bölgüsünə, Allahın təqdirinə razı qalmamasıdır. Çünki ruziləri bölən Allah Taalədir. Allah Taala Zuhruf surəsində buyurur ki, "Nahnu qasamna beynahum ma'ishatahum fil hayatid dunya və rafa'na ba'dan fawqa ba'din daracat." Biz dünya həyatında onların yaşayışını böldük və onların bəzilərini digərindən dərəcə baxımından üstün etdik. Demə bu bölgü də Allah Taala tərəfindən və həmçə eyni zamanda bir imtihandır. Yəni Allah Taala bunu öz elmi ilə, hikməti ilə etmişdir. Və heç kəs buna Allahın qəza və qədərinə etiraz edə bilməz. Ona görə Allah Taala buyurur ki: "Əhum yaqsimuna rahmetə rabbik." Onlar sənin Rəbbinin rəhmətini bölüşdürürlər. "Nahnu qasamna beynəhum məişətəhum." Yəni biz onların məişətini böldük. Öz aralarında və həmçinin bəzilərinin bəzilərinə üstün etdik. Liyyətdəxidə bağdun bağdan suxriyyə və bir-birlərinə faydalansınlar deyə. Yəni fikir verin, bütün bunlar hamısı yəni hikmətdir. Yəni fikir verin, əgər insanlar hamısı varlı olsa, yəni o aşağı işləri kim görəcək? Kim süpürəcək? Kim o zibili daşıyacaq və kim digər işlər. Deməli görürsən, insanların hətta fərqli olması, kasıbın, müxtəlif dərəcələrin olması insanların yaşayışının yəni ayaqda qalması üçündür. Və bu həsəd aparan insan da qardaşlarına hər hansı bir şey gəldiyi zaman görürsən ki, onu xoşlamır. Və o da Allahın qəzasına, qədərinə etiraz edən bir insan sayılır. Və ona görə insan o nəfsini tərbiyə etməlidir. Ki, qəlbi salamat olsun. Qəlbi kinlən, küdurətdən təmiz olsun. Ki, qiyamət günü Allahın qarşısında nicat tapanlardan, Allahın əzabından qorunanlardan olsun. Çünki qiyamət günü yalnız salamat qəlblə gələn insan salamat tapır, yəni qorunur, nicat tapır. Və insan nə qədər Allahın bölgüsünə razı qalarsa və bir o qədər də qəlbindən kin, küdurət, həsəd, bu kimi xəstəliklər çıxır. Allah Taala bir kimsəyə bir mal dövlət verir. Yəni sən deyə nə bilirsən ki, nə üçün verilmişdir? Ola bilər ona verilən mal dövlət onun bədbəxtliyinə səbəbdir. Və yaxud da azmasına səbəb ola bilir. Və mən nə qədərdir, hətta İbn Teymiyyə rahimehullah buyurur ki, elə insanlar vardır ki, imamlar idi. Elm verirdilər, elm verilməklə deyə azdılardır. Deyə, utu ulumən və ləm yutu fuhumən. Onlara deyə, elm verilmişdir, amma onlara fəhim verilməmişdir. Deyə, məsələ deyə, zəkada deyildir. Neçə-neçə, yəni küt insan vardır ki, yəni Allah Taala ona elə bir fəhm verir, lütf edir, nə qədər elə bir zəkalı insanları üstələyir.
Amma neçə-neçə deyir, zəkalı insanlar isə peyğəmbərlərə qarşı çıxıblar. Peyğəmbərlərə qarşı döyüşüblər, müharibə ediblər və peyğəmbərlərin gətirdiklərini tərk ediblər. Və həmçinin nə bilirsən, mal necədir? Həmçinin mal da belədir. Ola bilər ki, mal verilir, necə ki Allah Teala buyurur, kəllə innəl insan ələ yatğa. Həqiqətən insan azğınlaşır, ərraahu stağnə, özünü dövlətli hesab etdiyi zaman. Və ona görə ən böyük xoşbəxtçilikdir insanın Allahın bölgüsünə razı qalmasıdır. Halına razı qalmasıdır. Kasıblıqdır, ona razı qalır. Xəstəlik gəlir, yəni ona razı qalır. Yəni ona razı qalması onun ən böyük xoşbəxtçiliyidir. Həm savablar qazanmasına və həmçinin axirəti qazanmasına yəni səbəb olur. Həqiqətən deyil, bəzən görürsən ki, neçə-neçə insanlar deyir ki, yəni kasıblıq vaxtımızda daha çox mehribançılıq var idi və imkanlaşandan sonra o mehribançılıq ailədə yəni aradan qalxdı. Və neçə-neçə insanlar yəni zənginləşdikdən sonra itaəti tərk etdilər, ibadəti tərk etdilər. Səbəbi nədir? Zənginlik. Amma bəzən insanın onun kasıb olması, dünyadan kəsilməsi onun imanda qalmasına səbəbdir. Və ona görə insan yəni hər bir halına razı qalmalıdır ki, yəni qəlbində olan o xəstəliklər uzaqlaş, çünki onu itirməsə başqasına qarşı həsəd aparacaq və qəlbi kin, kudurətlə dolacaq və onunla başqasına bir təsir etmir və üstəlik özü yüklənir və həmçinin həyatının da əzaba və cəhənnəmə çevrilməsinə səbəb olur. Və həmçinin insan gərək bağışlamağı bacarmalıdır. Və ona pislik olunduğu zaman pisliyə çevrilməməli, tam şəkildə bağışlamalı. Hətta keçdiyi zaman deməsin ki, mən bağışladım, mən keçdim. Mən bağışladım, amma günahkar sən idin ha. Yəni, əsl bağışlama, əff etmək necə olur? Bağışladıqdan sonra danlamamaqla olur. Məsələn, bəzən insan bağışlayır, amma sonra deyir ki, bax, problemli sən idin. Sən idin problem. Sən idin günahkar, sən idin xatakar. Demə, insan bağışladığı zaman artıq o xataları da dilinə gətirmir. Demir ki, sən idin günahkar. Yəni, o sələflər olur ki, yəni, qarşı tərəf günahkar olduğu halda yenə deyir ki, elə müqəssir mən idim. Müqəssir, yəni günahkar, yəni mən idim. Deməli, bu, ona görə ki, bütün bu məsələlər, yəni bizim yəni özümüz üçün lazım olan məsələlər. Yəni, bəzən elə bir məsələlər öyrənirik ki, hansı ki, bizə heç bir nə yaxından, nə uzaqdan o qədər də aidiyyatı yoxdur. Amma bu ki, məsələlər elədir ki, yəni qiyamət günü bizim xilas olmağımız üçündür. Nəfs də elədir ki, insan nəfsin üzərində işləməsə, onun tərbiyəsi üçün çalışmasa, yəni ora çoxlu xəstəliklər, fəsadlar ora yerləşir. Hansı ki, o fəsadlar insanı yəni məhv edir. Məhv edir. Yəni görürsən insan qazanır əməllər, ibadətlər, yəni o xəstəliklərə görə onların silinməsinə səbəb olur. Və həmçinin axirətdə də ona bir yəni savabların qalmamasına səbəb olur. Və ona görə yəni belə bir şeylər varsa insanın qəlbində sözsüz ki, insan nəfsin üzərində işləməsə bu var. Deməli bizim üzərimizə düşən yəni belə bir qısqanclıq gəlirsə və kin yaranırsa, həsəd yaranırsa yəni bunu itirməyə çalışmalıyıq. Ona görə İbn Rəcəb Rahimullah deyir ki, yəni onların deyir sahabələrin ucalması qəlblərinin salamat olmasına görə idi. Yəni məsələn tabinlərdən ellər var idi ki, onlardan daha çox ibadət edirdi. Amma deyir onlara çata bilməzdi. Deyir onlar deyir qəlblərinin salamat olmasına görə ucaldılar. Və ona görə deyir ki, yəni qəlbin deyir salamat olması bir çox nafilə ibadətlərdən daha üstündür. Yəni, insan var nafilə ibadətlər, amma bir də var insan o qədər nafilə ibadəti yoxdur, yəni qəlbini təmizləyir, qəlbini salamat saxlayır.
Yani insan var, fərzlərlə kifayətlənir, amma qəlbi salamatdır. İnsan da var, fərzlər yerinə yetirir, nafilələr, bütün sünnələrə riayət edir, amma qəlbi dəvə qəlbidir. Kim var qəlbində? Qəlbində başqasına qarşı, yəni həsəd daşıyır. Ondansa bu birisi daha xeyirlidir. Fərzlərlə kifayətlənib, qəlbi yəni salamat olan insan. Ona görə bu barədə yəni yenə məsələlər inşallah vaxt aşır, götürürlər, qeydlər onlar. Yəni bunlar insan gərək öz nəfsi üçün təkrar-təkrar nəfsinə ərz etməli, yoxlamalıdır ki, əgər varsa, yəni onları bir-bir aradan qaldırmağa çalışmalıdır ki, yəni ona fayda versin. Yəni bəzən insan maraqlanır başqa məsələlər haqqında. Hansı ki, yəni birbaşa, yəni bilavasitə özümüzə aid olan məsələlərdir ki, yəni bunun üzərində işləməli. Ona görə baxırsan sələflər elə idi ki, ona görə deyirlər ki, əgər insan öz nəfsini tanıyarsa, yəni başqası ilə məşğul olmağa vaxt qalmaz. İnsan öz nəfsini yaxşı tanıyarsa, başqası ilə məşğul olmağa vaxt qalmaz. Yəni, onlar bilirdilər. Amma bizdə isə görürsən, kimsə nəsə deyir və onun üzərində insan çalışır, ona rəddiyə, buna rəddiyə. Amma görürsən, nə qədər belə baxanda, yəni öz üzərimizdə, yəni öz xəstəliklərimizi yəni düzəltməyə ehtiyacımız var. Görürsən, insan bunun üzərində işləsə, yəni, durub başqa dedikoduya, çayxanalara, artıq söhbətlərə yer qalmır. Deməli, insan artıq bu boş söhbətlərin içərisindəsə, deməli, o insan özünü unudan insandır. Yəni, onların çalışmasına və çalışması ilə yanaşı dediyi sözlərə baxanda adam dəhşətə gəlir ki, yəni, o cür insanlar deyir ki, mən 40 il çalışandan sonra deyir, nəfsim mənim üçün düzəldi. 40 il əziyyətdən sonra nəfsim elə bilir ki, yoluna düşdü. Hə, indi görə, indi biz heç nəfsimiz üzərində heç çalışmayaq. Onun islahı üçün səy göstərməyək, sonra deyək ki, yəni nəfsimiz düzəlsin. Necə düzəlsin? Yəni, mümkün deyil düzəlməsi. Yəni, ona görə insan nəfsinin o xəstəliklərini bir-bir öyrənməli və insan özünü yaxşı tanır. Necə ki, o ayədə keçir. Yəni, insan özünü yaxşı tanır. Bilir ki, harada problemlər var. Və xüsusən o xəstəlik, o kini, küdurətin olması, yəni insanı özünü məhv eləyir. Və görürsən, qəlb əgər məşğul olarsa, belə bir xəstəliklərlə insanın namazı namaz olmur. Görürsən, namaz qılır, sözlərdir, amma qəlb oradadır. Qəlb flankisə qarşı kinlə doludur, onu fikirləşir, beyni onunla məşğuldur. Yəni, əgər namaz olmursa, yəni insanın həyatının nə mənası var? Ona görə Peyğəmbər s.ə.v. bir duasında keçir, Allahum min əvudu bikə min salətin lə tənfə. Allahım, fayda verməyən namazdan sənə sığınıram. Fayda verməyən namazdan. Yəni, ona görə bizim yəni, əsas yəni, işimiz, fikrimiz yəni, öz yəni, əməllərimizə yönəlməli, öz qəlbimizə, öz nəfsimizə. Yəni, bunu edəndən sonra yəni, yeri gələndə bəli, yəni, nəyəsə rəddiyə lazım verirsən, gedirsən, yolu davam edirsən, nəyəsə islah lazımdır, başqasının islahı üçün deyirsən, gedirsən. Amma bir də var insanın işi, peşəsi, günü, güzaran, danışığı ancaq bu olsun, yəni bu yəni yol deyil. Və sonra insana, öləndən sonra aydın olacaq ki, boş-boş şeylərlə yəni həyatını keçirib. Hansı ki, ona lazım deyil o şeylər. Amma özünə lazım olan şeylə insan məşğul olmayıb. Ona görə gündə də bir şey çıxır. Gündə bir məsələ çıxır, problem çıxır, nə bilim, şübhələr çıxır ortaya. Və onlar hamısı nəyə görə? İnsanı məşğul etmək üçün, yayındırmaq üçün. Və kim nə deyirsə, yəni özü üçün deyir. Ona görə biri gəlib Xalid ibn Valid deyir ki, yəni, radiyallahu anh, yəni, filan kəs səni söyür. Deyir ki, o öz səhifəsini doldurur. İstədiyi qədər doldurursun. Yəni, kiminsə söyməsi mənə nə adiyyatı var? Yəni, o söz onun ağzından çıxıbsa, deməli, onun səhifəsinə yazılır. Amma görürsən, biz narahat oluruq. Yəni, necə yəni o məni söydü, məni təhqir elədi, belədi. Yəni, deməli, əgər sən de, narahat olursansa, onda elə çıxır ki, səndə ixlas yoxdur. Əgər sən de, əməlləri yəni Allah üçün edirsənsə, yaxşılığı Allah üçün edirsən və dəvəti Allah üçün edirsənsə, yəni bu olacaq, bu olmalıdır və
savabını Allah verir. Yani onun senin hakkında danışmasının sana hiçbir təsiri yoxdur. Yani budur məsələ. Bəzən görürsən ki, yani onda elə çıxır ki, sənin etdiyin dəvət də, kiməsə etdiyin yaxşılıq da və yaxud da digər davranışlar da onlar səni tərifləsinlər deyəydi. Yaxşı qarşılasınlar deyəydi. Yani budur məsələ. Yani belə araşdıranda sonra görürsən ki, yani özümüzün nə qədər xəstəlikləri var, nə qədər yani islaha ehtiyac olacaq məsələlər var. Yani böyle danışanda asandı ama o hadiseler baş verende onda sen bilirsen ki ne kim problemler var. İş baş verende ortaya çıkır. Ve ona göre yani bunun için de səy göstermek, dua en esaslı. İnsan Rabbine yalvarması ve onun için əməl etmeye çalışması, ixlas olarsa, necə ki İbn-i Qeyyim Rahimullah, eğer qəlbdə ixlas olarsa, yani insan başkasını buraya yerleştirmez. Başqasının burayı mənasız bir şeylerin o qəlbə yerleşmesine razı qalır. Çünkü bu qəlb evi Allah'ı sevmek için, Allah Teala'nı tanımaq için yaradılan bir evdi. Yani insan razı qalmamalıdır ki ora yani boş şeyler yerleşsin. Hələk bunda kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Ve sallallahu aleyhi ve sellem Muhammed ve ala alihi ve sahbihi ve sellem.